Ukrayinada müharibə və birgünlüyünə atəşçəsin gözləntisi. Vladimir Putin milad bayramından Ukrayna silahlı qüvvələrinin irəlləyişini dayandırmaq üçün istifadə etmək istəyir. Bu barədə Vladimir Zelenski açıqlayıb. O, Rusiya rəhbərliyinin cəbhədəki uğursuzluq səbəbindən indi ümidsiz vəziyyətdə olduğunu və bu səbəbdən müxtəlif manipulyasiyalara hazır olduğunu bildirib. Zelenski çıxışında Ruslara müraciət edərək, onlar heç olmasa milad bayramında Rusiyanı məhv edən tək adamın qorxusunu ara qaldırmaq üçün güc tapmağa çağıryıb. Ukrayna prezidenti Rusiyanın müharibədə 110 min əscerini itirdiyini və bu insanları müharibəyə göndərənlərin həqiqətən də həyatı qiymətləndirmədiklərini bildirib. Xatırladaq ki, Rusiya prezidenti Vladimir Putin Milad bayramı münasibəti ilə Ukraynada bir günlük atəşçə seylan edib. Putin sülh istəsəydi ordusunu geri çəkərdi və müharibə bitərdi. Görünür o, qısa fasilədən sonra sadəcə olaraq müharibəni davam etdirmək niyyətindədir. Bu barədə Almaniyanın xarici işlər naziri Annalena Baerbock Twitter sosial şəbəkəsində yazıb. Avropa Şurasının prezidenti Charles Michel Rusiya tərəfindən atəşçəsinin referendumlar kimi yalan olduğunu bildirib. Charles Michel Twitter səhifəsində Rusiya prezidentinin Milad bayramı üçün müvəqqəti atəşçəsi nəzərdə tutan təşəbbüsünə inanmadığını yazır. Putinin fərmanı Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden də münasibət bildirir. O, Rusiyanın müvəqqəti atəşcəzs təklif etməklə vaxt qazanmaq və qüvvələrini qruplaşdırmaq istədiyini bildirib. Kremlin bəyanatında atəşcəzs rejiminin milad səbəbi ilə yanvarın 7-si saat 24:00-ədək qüvvədə olacağı deyilir. Amerika Birləşmiş Ştatları və Almaniya Ukraynaya piyada döyüş maşınları Bradley və Marder tədarüq edəcəklər. Ukrayna silahlı qüvvələri Berlindən Patriotun daha bir batareyasını da alacaq. Bu barədə ABŞ prezidenti Joe Biden və Almaniya kansləri Olaf Scholz arasında baş tutan telefon danışığından sonra məlum olub. Onlar zərurət olduğu müddət boyunca lazımi maliyyə, humanitar, hərbi və diplomatik dəstəyi göstərməyə hazır olduqlarını bildiriblər. Bu barədə Vaşinqton və Berlinin yaydığı bəyanatda deyilir. Joe Biden Meksika sərhətində yaranmış miqrasiya böhranını yüngülləştirmək və sərhədi qorumaq üçün yeni plan təqdim edib. Prezident Abş iqtidarının 2020-ci ildə Trampun tətbiq etdiyi məhdudiyyətlərdən istifadə edərək qanunsuz yolla gəlmiş Kuba, Haiti və Nikaraqo miqrantlarını dərhal Meksikaya deportasiya edəcəyini bildirib. Bununla yanaşı Amerika Birləşmiş Ştatları hər ay bu ölkələrdən təyyarə ilə Abş-a gələn 30 min sığınacaq axtaran şəxsi qanuni olaraq qəbul etməyə hazırdır. Bunun onların ABŞ-da maliyyə təşəbbüsküsü olmalıdır və təhlükəsizlik yoxlamalarından keçməlidirlər. Prezident bu planın ABŞ sərhədini qeyri-qanuni yolla keçməyə cəhd edənlərin sayını xeyli azaldacağını bildirib. Abş kongresinin nümayəndələr palatası yenidən spiker seçə bilməyib. Qanunvericilər son 3 gün ərzində Kevin McCarthy-nin namizədliyinə 11 dəfə səs veriblər, lakin o kifayət qədər səs toplaya bilməyib. McCarthy-nin spiker seçilmək üçün 218 səsə ehtiyacı var. Respublikacılar noyabrda keçirilən aralıq seçicilərində 435 yerliç nümayəndələr palatasına nəzarəti ələ keçiriblər, lakin bir qrup sərt xəttli respublikacı qanunverici McCarthy-nin namizədliyini dəstəkləməkdən imtina edir. Məşhur narkobaron El Chapo'nun oğlunun Meksikada saxlanılması ixtişaşlarla müşayiət olunub. Xüsusi əməliyyat zamanı Culiakan şəhərində atışma səsləri eşidilib. Sosial şəbəkələrdə yolların kəsilməsini və yanmış avtobusları əks etdirən videolar yayılıb. Aeromeksikonun təyyarəsinə isə havaya qalxarkən atəş açıblar. Heç kim xəsarət almayıb. Hazırda saxlanılan narkobaron Meksikanın paytaxtına çəşirilib. Abuç Dövlət Departamenti o və qardaşının gündə 2200 kq narkotikin istifadə sal olunduğu 11 metamfetamin laboratoriyasına nəzarət etməsi barədə məlumat yayır. Yorki Sharashits və Ilvano Merabishvili arasında baş verən insidentlə bağlı istintaq davam edir. Sharashitsənin vəkili Ivano Merabishvili-nin istintaq orqanına getməkdən imtina etməsi və yalnız maqistr hakiminin qarşısında ifadə verəcəyini söylədiyini bildirir. O məsələ ilə bağlı zərər çəkmişin mövqeyi olmaması halında Sharashitsə barəsində ittiham irəli sürüləcəyini gözləmədiyini açıqlayır. Nikolay Ishvili müvəqqəlinin istintaq orqanına əlavə olaraq çağrılması barədə heç bir məlumata malik olmadığını Çün çünki onun hələlik sadəcə şahid kimi məsələdə adının hallandığını açıqlayıb Mihail Sakaşvili patriarxın məktubuna münasibət bildirir. Mənəvi reallığı hansısa yolla həbsxana ilə əlaqələndirənlərə cavab vermək istərdim. Onlar mənəvi sözünü nəzərə almayıblar. Son bir il ərzində mən həqiqətən mənəvi olaraq güclənmişəm deyə Sakaşvilinin mesajında deyilib. Sakaşvili son bir ildə dua etmək üçün xeyli vaxtının və imkanının olduğunu bildirib. Patriarxlığın göndərdiyi məktubu müxalifət liderləri də qiymətləndiriblər. Həkim və tibb bacılarının maaşları artır. Söhbət 9000-ə qədər həkim və 8000-dən çox tibb bacısından gedir. Yanvar ayından etibarən ümumi səhiyyə proqramına qoşulmuş və stasionar xidmət göstərən bütün klinikalar səhiyyə nazirliyinin təqdim etdiyi minimal həddi nəzərə alaraq əmək haqqını müəyyən etməyə borcludur. Həkimlərin minimal əmək haqqı saatda 7 lari və ya ayda ən azı 1260 lari müəyyən edilib. Tibb bacılarında isə saatda 4.4 lari və ayda ən azı 7 90-cı illəri məş olacaq. Səhiyyə Nazirliyində bu islahat çərçivəsində məktəb həkimlərinin və tibb bacılarının maaşlarının artırılmayacağını bildirirlər. Aversi Pharma şirkəti Tbilisi Yolxucu Xəstəliklər Xəstəxanasının ərazisinə işçilərin avtomobillərlə pulsuz daxil olmasına icazə vermir. Bu barədə klinikanın rəhbəri yazır. Tengiz Sertsvadze xəstəxana işçilərinin icazələrin ləğv edildiyini bildirib. Xatırladaq ki, Tbilisi Yolxucu Xəstəliklər Xəstəxanasının fəaliyyət göstərdiyi ərazi 2009-cu ildən Aversi Pharma şirkətinə məxsusdur. Lakin şirkət sözgədən daşınmaz əmlaklar indiyədək istifadə edə bilməyib. Çünki Yolxucu Xəstəliklər klinikasının bu vaxta başqa binası olmayıb. 2020-ci ildə pandemiyanın aktiv mərhələsində Hökumət yolxucu xəstəliklər klinikası üçün Ljubljana küçəsində yerləşən yeni binaııb. Binada hazırda təmir işləri gedir. Səhiyyə Nazirliyi prosesin may ayında başa çatdırılmalı olduğuna dair məlumat yayır. Klinikanın fəaliyyət göstərə bilməsi üçün dövlət hər il Aversiya icarə haqqı ödəyirdi. Sonuncu icarə müqaviləsinin müddəti ötən ilin sonunda başa çatıb. Səhiyyə Nazirliyi və Aversiya hələlik bu məsələyə dair şərh Bir məyiblər. Parlamentin sədri və deputatlar İyaşvilik klinikasının onkohematologiya mərkəzinin uşaq patientlərini ziyarət edərək onları ميلad və yeni il münasibəti ilə təbrik ediblər. Qanunvericilər klinikadakı mövcud vəziyyət və yeniyetmələrin sağlamlıq vəziyyəti ilə tanış olaraq onların ehtiyaclarını dinləyiblər. Hazırda İyaşvilik klinikasının onkohematologiya şöbəsində 20 uşaq müalicə alır. Gürcüstan Ortodoks Kilsəsi Milad bayramını qarşılamğa hazırlaşır. Milad liturgiyası fəaliyyət göstərən bütün kilsələrdə icra olunacaq. Gürcistanın Katolikos Patryarxu 2-ci İliya Sioni katedralında bayram ibadətinə, onun xələfi möhtərəm Şio isə Müqəddəs Üçlük məbədində ibadətlərə rəhbərlik edəcək. Ənənəvi olaraq hər il Milad və Paskha bayramları üçün dərrc olunan, kilsə və ölçə üçün vacib məsələlərə toxunacaq patryarxın Milad məctubu Müqəddəs Üçlük məbədində oxunacaq.